Azərbaycanda ali məktəbdə işləyən və tələbə qəbulundan milyonlar qazananların çox böyük müqavimətinə rastlaşırdıq. Hətta o zaman Milli Təhlükəsizlik Nazirliyi dövlət katibi işləyən Pənah Hüseynə material göndərmişdilər ki, bəzi dairələr Uğur Nəyibə qarşı sui-qəsd hazırlayır. Və onlara elə gəlirdi ki, Uğur Nəyib olmasa bu sistem olmazdı. Təbii ki, Azərbaycan dövlətinin iradəsidir. Uğur Nəyib bu işi fədakarcasına icra elədi. Bəli, Vurğun Əyyub bu işi fədakarcasına canla başla elədi. Çoxlarına ümid oldu, çoxlarına rüşvətsiz öz biliyi ilə arzusuna çatmağa kömək etdi. Ona qarşı olan bütün təhdidləri qarşısına alaraq gənclərə çıraq oldu. Vurğun Əlişoğlu Əyyub 1957-ci ildə Tovuz rayonunun Aşağı Quşçu kəndində dünyaya gəlib. 1973-cü ildə keçmiş Azərbaycan Pedagoji İnstitutunun Filologiya Fakültəsinə daxil olub. 1977-84-cü illərdə Sabirabad və Tovuz rayonlarında, 1985-93-cü illərdə Nəsrəddin Tusi adına Azərbaycan Pedagoji Universitetində müəllim işləyib. 1988-ci ildən Filologiya üzrə fəlsəfə doktorudur. Bir kitabın 150-dən çox elmi, siyasi, publisistik məqalələri müəllifidir. 1986-cı ildə Azərbaycanda yaradılmış ilk qeyri-hökumət təşkilatı Çənlibel Elmi Ədəbi Birliyinin yaradıcılarından biri və sədri. Azərbaycan Milli Azadlıq Hərəkatının təşkilatçılarından, Azərbaycan Xalq Cəbhəsinin təşəbbüskarlarından və AXC Məclisinin və İdarə Heyətinin üzvü olub. İşinin vurğunu olan Vurğun Əyyub Azərbaycanın ən təlatümlü dövründə ən məsuliyyətli işi boynuna götürdü. 1992-ci ildə cəmi 35 yaşı olarkən tələbə qəbulu üzrə dövlət komissiyasına rəhbərlik edib. 15 noyabr 1992-ci ildə test üsulu ilə rüşvətsiz tələbə qəbulunun keçirilməsini təmin edib. Bu müqəddəs və böyük işdə özünə çoxlu düşmən qazandı. Sui-qəstlərlə təhdid edildi, ancaq o dayanmadı. Vurğun Əyyubu bir şey incitdi, xətrinə dəydi. O da test tətbiqinin 20 illiyində dərc olunan kitabda nə onun, nə də Prezident Əbülfəz Elçi bəyin adının hallanmaması. Sanki bu böyük işi bu iki dahi şəxsiyyətlər deyil də başqaları görmüşdü. Bu sistemin tətbiqinin 20 illiyində kitab buraxdılar. O kitabda hətta Əbülfəz Elçi bəyin adı çəkilmir. Deyirlər ki, prezident filan fərmanı verdi. Vurğun Əyyubun ümumiyyətlə adı yoxdur. Bu tarixi saxtakarlığa son qoyulmalıdır. İşinin vurğunu dəyərlimiz Vurğun Əyyub, siz adınızı Azərbaycan tarixinə qızıl hərflərlə yazdınız. O adı tarixin vərəqlərindən silməyə heç kəsin gücü çatmaz. Yerin cənnət olsun, arzulara can verən insan.